Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin üzvü, ictimai-siyasi və dövlət xadimi Nəriman bəy Nərimanbəyli. O, 1889-cu ildə Şuşa şəhərində anadan olub. Ailəsi İrəvana köçdüyü üçün orta təhsilini İrəvan gimnaziyasında alıb. Nəriman bəyin atası dövrünün mütərəqqi ziyalılarından biri idi. İrəvanda məktəblərin, xeyriyyə cəmiyyətlərinin açılmasında böyük rol oynayırdı. O, Həşim bəy 1907-ci ildə öz müəllim yoldaşları ilə birlikdə Azərbaycan dilində dərsliklərin yazılıb nəşr edilməsində fədakarlıq göstərib. Onun atası Həşim bəy Azərbaycan dilində məktəblər açılması, İrəvanlı gənclərin təhsil alması sahəsində xeyli fəaliyyət göstərmişdi. Belə bir mühitdə böyüyən Nəriman bəy Nərimanbəyli əvvəlcə Moskva Universitetinin fizika-riyaziyyat fakültəsində, sonra isə Xarkov Universitetinin hüquq fakültəsində təhsil alır. Burada Azərbaycanlı tələbələrin həm yerlilər cəmiyyətinin rəhbərliyinə seçilərək inqilabi fəaliyyət göstərir. Nəriman bəy Nərimanbəyli 1915-ci ildə ali təhsilini başa vurub vətənə qayıtdı. O, vəkil işləməklə bərabər müsəlman xeyriyyə cəmiyyətinin rəhbərlərindən biri oldu. 1917-ci ildə Rusiyada baş tutan fevral inqilabından sonra Qafqaz müsəlmanlarının Bakı qurultayında diqqət mərkəzində olanlardan biri də o idi. Bu qurultay bütövlükdə Azərbaycan Milli Azadlıq Hərəkatında çox əhəmiyyətli bir yer tuturdu. Nəriman bəy onun içində çox fəal iştirak eləmiş. Təkcə bəzi qurultayda iştirak edən adamlar kimi əlin qaldırıb yendirməklə kifayətlənməmiş, bu və digər problemlərə öz vətəndaş mövqeyini çox cəsarətlə, həm də məntiq və ardıcıllıqla söyləyə bilmişdi. O, 1917-ci ilin oktyabr ayının 26-31-də Bakı şəhərində Nəsib bəy Yusufbəylinin rəhbərliyi etdiyi Türk Ədəb Mərkəziyyət Firqəsi ilə Məmməd Əmin Rəsulzadənin rəhbərliyi etdiyi partiyasının birinci birləşdirici qurultayında da iştirak eləmişdi. Nəriman bəy Nərimanbəyli 1918-ci ilin fevralında Zaqafqaziya Seyminin üzvü seçildi. O, buradakı müsəlman fraksiyasının Zaqafqaziya Federasiyasının süqutundan sonra isə Azərbaycan Milli Şurasının üzvü oldu. Nəriman bəy Nərimanbəyli 1918-ci il may ayının 28-də qəbul olunan istiqlal bəyannaməsinə imza atanlardan biri idi. Milli Şuranın Azərbaycan Məclisi məbusanın təsisi haqqında qanuna əsasən seçkisiz Cümhuriyyət Parlamentinin tərkibinə daxil edilir. Daha sonra isə o, 4-cü hökumət kabinəsində dövlət müfəttişi vəzifəsini tutur. Nəriman bəy 1918-ci il may ayının 29-da İrəvanın ermənilərə paytaxt kimi verilməsi məsələsində də bir sıra deputatlar kimi buna qəti etiraz etmişdi və sonda Azərbaycan parlamenti müəyyən şərtlər daxilində bu qərarı qəbul etsə də o parlamentdə Bağır bəy Rızayev, Hidayət Seyidov və digərləri ilə yanaşı İrəvan müsəlmanlarının unudulmaması və Azərbaycan hökumətinin daimi diqqətdə saxlanılması və onlara yardım edilməsi ilə bağlı da dəfələrlə öz mövqeyini bildirmişdi. 1920-ci il aprel ayının 28-də bolşevizm Azərbaycan xalqının iradəsini boğdu. 11-ci Qızıl Ordu suveren bir dövləti işğal etdi. Cümhuriyyət hökumətinin bütün nümayəndələri repressiya ilə üzbəüz qaldı. Bu qanlı caynaqlardan müvəqqəti də olsa qutaranlar oldu. Onlardan biri də Nəriman bəy Nərimanbəyli idi. Müxtəlif vaxtlarda hüquqşünas, vəkil kimi fəaliyyət göstərən Nəriman bəy 1937-ci ildə ölüm maşınının məngənəsindən qutara bilmədi. Qondarma ittihamlar əsasında həbs olunaraq məhkəməsiz, filansız güllələndi. Bolşevizm öz xalqına 23 ayda olsa azadlığın tamını verən insanları sadəcə olaraq bağışlaya bilmirdi.